bol musigili bir başka seher. Hafta sonu bizimle dincelin. Ortalık karıştı, düzen bozuldu. Canlı canlı ifalar. Güzel Karabağ'a bir salam veren, Güzel Karabağ'a bir salam veren. Hem yaşayanım hem de gururum. İndi günah ne sendedir ne bende. Hamısı sizin için. Sevinirdim bu dünyaya gelmeye. Onda dövran, onda zaman sağ idi. Birazdan Space'de sponsor by Niyam Salami Restoranı. Bravo.
Mən əminəm ki, İbrahim Tatlıses bu ifanı dinləsə doğrudan vurulacaq. Mən təşəkkür eləyirəm sizə, bax bu gözəl layihəyə görə. Hay can, bu gözəl projəyə görə. Sabahınız xeyir olsun. Can, çox sağ ol ki, mənə belə mahnıdan sonra belə gözəl sözlər deyirsiniz. Mən təşəkkür eləyirəm bizi yaradana. Sabahımızı Allahın adı ilə başladıq. Ya Allah. Ya Allah dedi. Ona görə də elə maşallah bugünümüz yaxşı keçər. Və bugün mən sizə deyim, elə qonaqlarımız var, elə maraqlı qonaqlarımız var ki, və çox fərqli insanlardır bugün studiyamızda. Bir başqa səhərdə bugün sizə doğrudan bir başqa proqram təqdim edəcəyik. Mən xoşbəxt insanam ki, demək, qonşu efirlərdə bu sənətçilərlə, demək, biz bir efirdə olmuşuq qonaq. İndi gör, mən, Allah məni necə xoşbəxt insan yaradıb ki, indi mən bu insanları öz evimə, öz məkanıma qonaq çağırıram. Bulaq səsli qardaşımız, bulaq səsli, sakit səsli qardaşımız. Zakir Əliyevdən onu eşidəndə, onun ağzından eşidəndə o bal səsli mahnını bizə daha da ləzzət eləyir, bizə daha da gözəl eləyir. Gəlsin bir Zakir başqa səhərdə, ha, bir başqa səhərdə, bir başqa səhərdə, bir başqa səhərdə. Keçərik, türklüyümüz yenilməz. Qanlı-qanlı savaşlardan
sizi var eləsin ki. Sabah xeyir olsun. Sabah sabah, sabah sabah. Ya Allah sözündən sonra torpaq gəldi. Vətən gəldi. Bəli. Türk sözü gəldi. Allah sizi var eləsin. Can, çox sağ ol. Təşəkkür edirəm. Bütün televiziya tamaşaçılarının ürəkdən salamlayıram. Bu mahnının bir dənə xahiş eləm, aranjmançısını, söz yazarını və bəstəkarını deyir. Allah razı olsun, maşallah. Deməli, mahnımızın bəstəkarı bizim əziz alimimiz, professorumuz, həm də gözəl bəstəkar Əhsən Rəhmanlının. Əhsən müəllimindir, Əhsən müəllim salamlayıram. Sözləri Sevinc Nərmanqızınındır. Aranjman Rəşad Hüseynova, bizim Rəşad bizim qardaşımıza. Rəşadı salamlayırıq, bizim Rəşadımız var. Bizim Rəşaddır. Oradan da bizim Rəşad. Var olsun. O qazanıb Rəşad. Bəli, bəli, bizim sözünü bəl. Qazanıb. Bayaq çox gözəl bir kəlam... Gəl, otur, otur. Kəlam işlətdin. Mən musiqilərimizdə salamlayıram, xoş gördük deyirəm. Eləşə, eləşə, eləşə. Allah xoş günlər nəsib eləsin. Allah. Sizin verilişiniz uzun ömürlü olsun. Can, çünki verilişdə... Bir səmmiyyət var, bir doğmalıq var. Allah, həqiqətən mən biz sənət adamıyıq. Yəni biz hansı auraya düşürüksə ruh adamlarıyıq. Ruh adamlarıyıq. Bəli, o cürdə özümüzdən asılı olmayaraq o mühitlə uyğunlaşırıq. İndi elə bir xanım gəlir ki, o söz adamıdır. Hə, onun sözün qarşısında nə demək olar? Gəlin qarşılayaq gözəl şairə, gözəl xanım, Cığatay xanım, xoş gəlmişsiniz. Can, xoş gəlib, səfa gətirdiniz. Səfalar gətirmişsiniz, bir versəniz də tuş burada, niyə oturursunuz? Can, necəsiniz? Sabahımız xeyir. Nə var, gəlin buraya. Gəldiniz. Sizin gəlin. Üçün bax, özəl olaraq Eden Rose Gül mağazasından xüsusi bir çiçəklər. Ya, indi bir dənə deyim, ömür. Ya, düzdünə. Roza istəyirsən içində olsun, ya bu. Onu düzdünə verim sən də, yəni hansı istəyirsən? Roza. Buyurun. Ay sağ ol, buyurun. Ay sağ ol. Eden Rose Gül mağazasına təşəkkür edirik, təşəkkür edirik siz də. Deyir ki, güllər cənnət təamı, gülü ruha yeyirlər. Peyğəmbər Əfəndiyə Məkkə gülü deyirlər. Gəlin, əyləşin, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Mənə maraqlıdır, siz sabahınızı necə açırsınız, necə başlayırsınız günə? Sabah nə yiyirsiniz, səhər-səhər nə yiyirsiniz? Mənə... Deyir, bu sabahın gəlişi şah gəlişi kimidir. Bu sabahın gəlişi şah bəlisi kimidir. Bu sabahın gəlişi Nuh gəmisi kimidir. Sabahı gözləyirəm. Sabahı gözləyirəm. Haydi, oradan bir başqa sabahdır. Allah sizi var eləsin. Kəlamlara görə, sözlərə görə təşəkkür edirəm. Uğurlu, xeyirli olsun. Ha, indi növbəti bir qonağımız var. Onun tayı bərabəri yoxdur Azərbaycanda. O saz ona yaraşır. İfası ilə bərabər. Saz da ona yaraşır, o da saza yaraşır. Gəlin gözəl xanım Telli. Telli xanım.
Və mən sizə Xəzərin Novxanı sahilində yerləşən Bay Niyam Salami restoranı haqqında danışmaq istəyirəm. Oranın çox fərqli təamları var, gözəl yeməkləri var, hansı ki siz heç bir yerdə o təamları yiyə bilməzsiniz. Niyam Salaminin xüsusi resepti ilə hazırlanan yeməklərdir. Və eyni zamanda hər axşam orada Azərbaycan estradasının ən sevilən artistləri ilə bərabər xüsusi bir gecə hazırlayırıq. Hər gün şov var və siz də öz ailənizlə, sevdiklərinizlə, özəl günlərinizi gəlin bizimlə bərabər Bay Niyam Salamidə qeyd edin. Sponsor Bay Niyam Salami Restoranı. Bir başqa səhəri izləyirsiniz əziz tamaşaçılar. Bugün doğrudan gözəl açıldı sabahımız. Çox gözəl açıldı və mən bu gözəl çiçəkləri Eden Rose'dan təqdim edim bizim gözəl gözəl Telli xanımıza. Təşəkkür edirəm. Minnətdaram sizə. Sizə ən gözəl çiçəklər yaraşır. Çox sağ olun. Mən də səhər-səhər hər kəsi salamlayıram. Elə burdan keçirdim, acından da ölürdüm. Dedim, gedim görüm hələ Niyam gəlin nə pişirir burada. Aa, nə bildiz elə xəngəldən söhbət gedir. Nə yaxşı, xəngəl pişirirsən. Gəl gör talış balası nələr pişirir. İnşallah, mən təbrik eləyirəm. Xeyirli, uğurlu olsun. Babalarımız deyərmiş, aşığın xeyir duası düşərli olar. Axarlı, baxarlı olsun. Gülünüz üçün də təşəkkür. Gül sənin nəyinə gələsi, gülüm. Öpən dodağı yox, oxşayan əli. Gəl gül də çiçək də özümüz olaq. Sən biraz ağıllı, mən biraz dəli. Gül sənin nəyinə gərəkdir gülüm? Sənin gülüm də mən, çiçəyin də mən. Güllün ağıllara getməsin ağlın. Sənin həqiqətin, gerçəyin də mən. Gül sənin nəyinə gərəkdir gülüm? Hüsnü gözəlliyin dünyada təkdir. Əgər sən varsansa bu yer üzündə, ha? Dünya! Başdan başa güldür. Ay, gəl, bravo. Sağ olun. İndi gəlin, istəyirsiniz bir söz deyin. Sağ ol. Canım bir bala görməsin. Zakir müəllimin də başına gələrdim. Bizdə də olur belə şeylər. Misal üçün, şehir deyən yerdə misalsız sözü yadından çıxıb, özündən calaq eləmişsən. Yəni, durmadan şey eləməmişsən. Yəni, çaşmaq heç vaxt sevməmişəm, bəli. Çünki niyə görə deyirəm, bu qədər şeiri, bu qədər mahnı sözlərini hər adam saxlaya bilmir. Olur da, birdən səs düşür adamın başına, deyirsən, yazından çıxdı. Amma yerində, özür istəyirəm, nəyə görə dedin? Bir dəfə toyduyduq, mən də toy idarə eləyəndə, ümumiyyətcə idarə eləyəndə az-az toylar götürərəm. Ümumiyyətcə belə toya gedmirəm. Gələndə yarım saat, bir saat belə, amma toy, rahat toy idi deyənə idarə gəldim. Oxuyan yerdə, mən də heç vaxtı səhgah üstündə mahnı oxuyurduq. Yəni, yanımda da uşaqlar var, papiri mahnılar oxuyurduq. Gəldi ki, elə bir saniyəsində, elə bir vaxtında yanımda uşağı dedi ki, ata mahnısı. Bu da oxuyur, şey eləyə bilmir, oradan da işarə verir. Çünki ata mahnısı da yoxdur, yəni... Fırada bilmir. Ay mənim göyçəy anam, mənim aqsaq qalatam. Bunu deyəndə, yəni mən nə qədər güldüm, yəni... İnan özümü yaptı, yəni deyirəm, sən bunu haradan qoşdun bunu? Ananı ataya necək? Ona görə deyirəm ki, misal indi şehir düdür, maşallah da deyirsiniz. Yəni məndə də olub, oxuyanda söz yadımdan çıxıb nəyinəsə... bir şey eləyə bilmişəm. Yəni, o da sənətkarlıqdan, profesionallıqdan, o da məsuliyyətdən irəli gəlir. Bir məclisdə şiir dedim, yanıldım, baxanların baxışından utandım. Zərzibalı geyinmişdim əynimə, libasımın naxışından utandım. Bir dəfə də mən yanılmışam, sonra bax, bu şiiri yazmışam. Bir dəfə də mən cığat deyim, demək toyda oxuyuram, oxuyuq ya, biri gəldi qulağıma, dedi ki, bura Dilcan dərəsidir. Bizim dağlar Qazaxdadır. Hə, Qabaxdadır. İndi, ay Allah, mahnının bu sətri yadıma gəlmir. O toyda Ağalar Bayramı vapardı. Buradan salamlayıram. Ay Allah, hay fikirləşirəm, bu nədir? İndi o qədər belə çaşdım ki, getdim müğənnilərdən soruşmalıyam. Geyib Ağalar müəllimə deyirəm ki, Ağalar müəllim, bu mahnının başı nədir? Sonra başladım, yadıma düşdü, başladım oxumağa. Yəni, həmən o sətir yadıma düşmədi, özümdən bir sətir dedim, keçdim mahnıya. Yox, ona görə o lazım, doğrudan o profesionallıq istədiyim, meyxana deyənlərdə də olur. Amma deyəsən, bu ifa təzə idi. Oxumuşam, Niyam, Cığatelin sözlərini. Mən buna şirməmişdim.
Hə, Cığatelin sözləridir. Çox gözəl. Havada səyyadı havasıdır. Aydın Çobanoğlunu havasıdır, o yaradı. Zəhməti keçən hər kəsə biz təşəkkür edirik. Bəsinə. Bir başqa səhəri izləyirsiniz, əziz tamaşaçılar. Bura çox gözəldir, o qədər gözəldir. Doğrudan bir başqa səhərdir. Buradan qətiyyən ayrılmayın. Ayrılsanız, peşman olacaq. Burada hələ nələr olacaq? Çox, bax, o tərəfdən gələcəkdir siz tərəfin yeməkləri, bu tərəfdən xəngəl gələcək. Səhər-səhər ac qarnına, xəngəl başına dolanır. Alıb ələ çəngəl yava, xəngəl başına dolanır. Dünən... Doğranırsan para-para, bulaşırsan qurutlara, bir ay oruçduqdan sonra xəngəl başına dolanır. Bizə baxın, burası verir. Biz bugün getdik Yaşıl Bazara və bizə lazım olan ərzaqları Niyam Salami şəxsən özü bazardan bir-bir seçdi, aldı və orada başımıza nələr gəldi, nələr aldı və nəyə diqqət etmək lazımdır bazarlıq edəndə. Bax, bütün bunlar hamısı indi sujetini izləyəcəksiniz. Ardınca dərhal bərabərliyimiz davam edəcək, əziz tamaşaçılarımız. Bir başqa səhərin bugün xüsusi bir rubrikasını sizə təqdim edirik. Niyam Salami, görək bugün... Ümumiyyətcə, bazarı evə bazarlığı bazardan edirlər. Pomidor götürəndə nəyə diqqət eləmək lazım? Pomidor götürəndə rənginə, saplağına, növünə. Yeni dərilmiş pomidor budur bu, dədə. Bu şəmkir pomidoru sayılır. Bəli, bəli. Şəmkir qazaq bunlar bir regiondur. Başqa mikadur et olur. Bu pomidordan götürürəm. Tatlı olduğu üçün bu pomidor. Baxın, görürsünüz, əsasən burada satıcılardan çox alıcılar daha çox diqqət edirlər Niyam Salamiyə və yığılırlar bir konsert salonuna bənzəyir bura hal-hazırda. Baxın, buranı da çəkə bilərsiniz. Hamı buradadır. İnsanlar sevir Niyam Salamini. Badımcanda əgər kabab üçün götürürsənsə, dolmalı götürürsənsə belə götürməlisən. Qızarmaq üçün, başqa şey üçün götürmək istəyirsənsə biraz böylərindən götürürsən. Sok üçün, yəni suyunu çəkmək istəyirsinizsə nazik qabıq var. Və bu qalın qabıqdır, dənəsinə bu belə olur. Qalın qabıqlar nar çəkmək istəyirsə, bağlar yan hissəsi, bax belə topuş ətli olanda. Bax daha. Bir dənə bundan yetişmir Azərbaycanda. Mən bir dənə bundan görməmişəm. Açıq. Bunun adı nədir? Mango. Avokado bunlar. Bir dənə mango yetişmir Azərbaycanda. İndi o da yetişəcək. Bir də banan. Baxın. Baba Niyam Salam. Yeməli banan budur. Gəlin göstərim sizə. Banan alanda bu banan. Banan yemək istəyirsinizsə ömrüm. Belə banan yiyərlər. Götürək bəkə birini. Hə? Götürək. Neçə də tamam. 10 manat. Gözəl. Salam əleyküm. Hə, gəlin bura. Gəlin bura, baxın. Heç görmə. Xəstəliyə. Bax. Müəyyən xəstəliyi üçün, xəstəliyin, bax bu soğan, ağ soğan, xəstəliyi üçün, şəkər xəstəliyinə də xeyri var yəni, bax bununla. Bu kələmdir. Hə, qırmızı kələm. Bundan salat da hazırlanır. Ekzotik meyvələr. Ekzotik meyvələr. Nəsə, salam aleykum. Aleykum. Hoş gördük sizi. Nə edirik indi burada deyirsiniz? Yox, bunu gələn həftə gələndə tapdım, bunu tapdım. Yəni, mənimlə bildim Azərbaycanda yox. Gələn dəfə gələndə mən bundan ki, meyvə salatları eləyəcəm, çox pahalıdır. Çünki buradan gəlmir, xaricdən gəlir. Amma göstərəcəm də, yəni, necə hazır, içaq olur, belə xırda-xırda. Bazarda bir izdiham var, gəl görəsən. Gəl görəsən, elə bir konsert salonunda. Salam aleykum. Nətərsiniz? Göyərtər, neçə verirsən, amir? 7-si 1 malar. Salafan verin, zəhmət olunuz. Dəfnə yarpağını hər gün mətbəxtə birini yandırın, amma körlanmış olmasın. Hər gün 3 dənə.
Her gün 3 tane, her gün 3 tane səhər səhər yandırır. Ama zədələnmiş yarpaq olmamalıdır. Zədələnmiş yarpaq olmamalıdır. Bak, böyle təmiz olmalıdır. Hə, necə də əhvalım? Yaxşı, əla. İstədiklərini aldın. Əla, əlbəttə ki, bazar başqa şeydir. Sən övr. Gözəl. Salam eləyəcəm. Necəsiniz? Narda var. Aha. Bu nədir belə? Bu alça turşusu. Kəbalı zad yoxdur. Deyə nar var məndə. Zoğal var. Nar yox. Kiyam salamını izləyirsiniz. Salam. Bəli, izləyirik. Bunu da çalışırsınız. Bəli. Bəli. Bunu kim bəyənməz? Elə cavan oğlan kim bəyənməz? Mənə qoz ver də. Başla. Hani, hansı qozdan verir? Nəsə qozdan, təzə qozdan. Yox, yox, necə? Ləpə yoxundur. Mən ölərəm ki, onu sındırmalıyım. Yox, bunu, onlar qədər. Bunu sındırmək verməz. Bana cavan oğlan, buyurun. Halallığını ver bunu ye. Halaldır, ye. Ha, onu da belə verirsin. Neçə verirsin? 10 manat. Alın. Elə bab, elə bunlar da qoy. Bu da boş. Gelin şeyə, pendir ala qoyun. Gedirik pendir almağa. Görək necə pendir alır, necə pendir seçir. Pendirin növləri çoxdur bilirsiniz, amma hər pendiri yemir Niyam Salami. Hoş gördük. Toz, qazaq. Belə pendir verin, belə, bax, belə, belə qəşəng pendir. Zavdırıqsın, zavdırıqsın. Bir süfrə üçün də zavdırıqsın da qəşəng bu. O yağlı, duzlu pendirlər olurlar. Pendir mədəyə çox xeyirlidir. Yağlı olsun. Ümumiyyətcə, hara getdirsə süfrədə, toyda, bayramda nə? İlk öncə pendir yiyin və ağır yemək yiyəndən sonra da yenə pendir yiyin ki, həzməni yaxşı eləsin. Ona görə pendir alınan məndə. Çox sağ olun. Hə, can. Əla. Niyamı bazardan çıxar da bilmirik. Ala. Belə bir çaylar var. Mən onu sizə arxada verərəm. Ay can, hə. Bundan bir evə də aparın. Pəh, pəh, pəh. Çox gözəl çaydır. O elə şeydə olur. Kilonandır ya o. Ola kilonandır, təzə gəlir. Kilosu neçədən? O bahalı çay, 140 manatadır. Bu yox yox. Hə, niyəm, o çox gözəl bahadır. O gətirin, göstərin. Allah da evdə içəydi. 140 manata çay alıb içək. Deyir 140 manata çay alaq evdə içək. Yox, çaydır da, öyle belə deyil. Bir paskacı görür neçəyə başa düşəcək? Gözəl, verin, verin, verin içək. Canımızdan artıq deyil ki. 10 manata, 100 gram, bizim bizim gözəl olar. Gözəl olar, baxın. Ay, sağ olun. Ən gözəl çay. Baxın. Baxın, baxın, gəl bura, gəl bura. Gəlin yaşıl bazarda bu xanımı tapın. Hindistan, Hindistan yoxdur. Yalan aləmi qarışdı da. Çaya bax. Çaya bax. Özəl hazırlanmış, özəl. Bəli, bəli. Özəl deyirəm, qorxmadan da deyirəm. Özəl çay da 140 manatadır kilosu. Lənkəran çayı. Və biz bazarlığımızı bitirdik dostlar. Niyəm razı qaldın mı? Əlbəttə. Gör saat neçədir, hələ bazar işləyir. Bu bazarın nəyi? Yaxşıdır, təmizdir. Yəni o barədə yox. Mesli mallar var burada. Xüsusi mallar. Hə, xüsusilə mesli mallar. Yəni öz mallarımız var deyənə ona görə bu bazarı sevirəm. Baxın, bütün bazarlığımız buradadır. Bütün bazarlığı elədik. Hər şey almışıq. Təxminən hardasa 200 manatdan biraz çox pul xərclədik. Bugün amma biz bir neçə günün bazarlığını eləmişik. Yox, yox. Burada. Hər şey də buradadır. Təxminən deyəndə ki, sən bu bananı harda yiyirsən? Gəl açıq danışaq. Evdə. Evdə. Heç mən görməmişəm sən evdə belə banan yiyəsən. Hələ efirə də alıb gətirmişəm. Mən görməmişəm. Yəni, banan yiyəndə yeməli şey baha olmalıdır da, qardaş. Elə danışırsınız ki. Ya Allah, bir saat bazarlığı gəzdi, tanış oldu. Mən bir saat bazarlığı eləmirəm. Girən kimi yarım saat, 20 dəqiqə çəkir. Amma indi bir saat niyə görə oldu ki, tanışlıq oldu, həm də heç sən tanımırdı. Mallar da biraz yerləri dəyişib deyənə. Ona görə bir saatin içində bazarlığı elədik. Öpürəm sizi.
Və artıq bərabərliyimiz davam edir. Gördüyünüz üzrə Niyam Salami necə bazarlıq edir. Və bizi o qədər maraqlı qarşıladılar ki, mən orada bizi qarşılayan bütün insanlara xüsusi təşəkkürümü bildirirəm. Bazarın dadı, bazarın tamı, tamam başqadır. Bax, mənim bazarlıq elədiyim, bax, sən bax, baxın. Masallıdan tutmuş, Qazaqdan tutmuş, Şəmkirdən tutmuş, bir dənə bu Afrikadan gəlir. Toğuza qədər var. Bunu sizə verəcəm. Burcan. Bu süfrə ananası. Bunu yeyək də bugün. Bəs indi kəsib, qonaqlara da. Yəni, buna qədər özüm almışam onu. İndi də burada bir başqa abuhava yaradır. O qoyular o abuhavanı yaratsın, mən də bu abuhavanı yaradım. Gəlin gözəl sabah-sabah, canlı-canlı, gözəl nəğmələr səsləndirək və qonaqlar, bizi izləyən tamaşaçılar gözəl qalsınlar. Gününüz uğurlu olsun, əziz tamaşaçılar. Bir səhər Bir liman sen idin bir dana Sen gittin tek kaldın Bir liman bir deme Sen gittin tek kaldın Bir liman Bir demem O günden Göy sular Göy nağme Oxudu O günden Öreğim Limanda Uyudu O günden Limanda uyudu Limanlar ayrısalar Ümitsiz sevgileri Limanlar kavuşturan Yol gözleyen gözleri Bir yay səhəri Kəşki yolum üstə çıxmayaydın sən Qəlbimin qapısı bağlanıb daha Çıxara bilmirəm səni qəlbimdən Çıxara bilmirəm səni qəlbimdən Sənin cəza evin mənim ürəyim Qisas qiyamətə qalmaz sevdiyim Qəddar hakimdir Mənim ürəyim Sən ey ürəyimdə əbədi məhbus Dua et Tanrıya Yalvar Allaha Açılsın qapılar azadlığa çıx Bəlkə batmayasan bir də günaha Sən deyən deyildim sevməzdin məni Nədir gətirdiyin min bir bəhanə Sən getdin qurtardı söhbətim, sözüm Daha nə söyləyim, deyim daha nə Rastlaşdıq səninlə bir yay səhəri Kəşki yolum üstə çıxmayaydın sən Qəlbimin qapısı bağlanıb daha Çıxara bilmirəm səni qəlbimdən Çıxara bilmirəm Limanlar kavuşturan, yol gözleyen
keser limana dönersen gözlerim yolun bir liman bir deme gözlerim yolun bir liman. Və studiyamızı bəzədikləri üçün Helium 28-ə təşəkkür edirəm. Siz də özəl günlərinizdə, dostlarınızda, ailənizdə, ən xoş günlərinizdə olduğunuz məkanı gözəlləşdirmək istəyirsinizsə, Helium altdan xətt 28 səhifəsinə müraciət edin. Sizin üçün bütün gözəllikləri yaradacaq bizim dostlar. Minnətdarıq sizə. Və bax, bu arxada gördüyünüz neon ışıqlar üçün mən Veko qrupa təşəkkür edirəm. Dostlar, çox sağ olun. Əgər siz də evinizdə maraqlı neon ışıqlar istəyirsinizsə, o zaman Veko qrupa müraciət edin. Dostlarımız sizin üçün xüsusi neonlar hazırlayacaqlar. Minnətdaram sizə. Sponsor by Niyam Salami Restoranı. We'll be right back.
Teşekkürler. Ay Allah'ım çok bizim, doğrudan bizim musikimizde ne kadar rengarenkliği var. Ben. Her bu sazın ben yerimde kalabilirdim. Şükür ki bize Allah bu günü gösterdi. Torpağlarımız gayetti. Şükür Allah'a. Eyvallah olsun. İndi çal sesler belki de olardı. Ama indi şükür Allah'a ki bundan sonraki nesil ki orada büyüyer. Oranın abu havası, suyu, o muğamımız daha da təkminləşər məncə, hə? İnşallah. O səslər var, orijinal səslər arada çıxır. Bəli, bilirsiniz, doğrudan da o səsin, o gözəl səslər ki var, bizim ruhları şad olsun, yəni böyük xanəndələrimiz ki olub bu gün də var, şükür Allaha, mən elə bilirəm ki, gələcəkdə də olacaq. Yəni, ümumiyyətlə, bizim bu rəngarəng musiqimizi bu ilahidən gələn bir musiqidir. O muğam sənəti, xalq musiqimiz, istər bizim böyük bəstəkarlarımızın əsərləri ilahi bir musiqidir. İnsanı haralara aparmır. Yəni, mən xarici ölkədə də olanda, o oxuduğum muğamları oxuyanda, yəni sözləri başa düşmürlər təbii ki. Amma baxırsan, görürsən ki, təsirlənir. Hiss eləyirlər. Təsirlənir. Məsələn, bir niqır da zənci. Var idi, dirdi az qala, ürəyim çıxa yerindən. Allah'ın olsun. Doğru da. Quran haqqı. Gör necə ləzət edir olaraq. Biz Hollandiyaya getmişdik, Niderlandda da konsert verdik. Yəni, o səfir idi, haransa səfir idi o. O dirdi az qala, ürəyim çıxa yerindən. Mən muğam ifa edirdi orada. Musiqinin dili yoxdur, Zakir. Dili yoxdur, bəli. Musiqinin dili yoxdur. Amma inşallah ki, bu torpaqlarımız ki, Allaha şükür, Ali Başkomandamızın rəhbərliyi ilə, gözəl ordumuzun, müzəffər ordumuzun cücayəti sayəsində Allah şəhidlərimizə rəhmət eləsin. Amin, amin. Allah qazilərimizə şəfa versin. Amin. Ya Allah. Və bu torpaqlarımız ki qayıdıb, inşallah ki orada insanlar ki məskunlaşacaq. Təbii ki orada artıq Qarabağda həm Qarabağlılar məskunlaşacaq, bəli, həm bəli. Bizlər də gedib məskunlaşacaq. Bəli, bir, heç istəmirəm, doğrudan bir dənə o Şuşada olun. Olaq və orada nəvələr dünyaya gəlsin, nəvələr. Hə, gəl, gəl. Onların görək səsi gör, necə olur? Möhtəşəm inşallah. Niyan bir gözəl nüansı vurğuladı, o nüans mənim ürəyimə toxundu. Hacı. O qədər gözəl, bəlkə də heç bilmirəm necə ürəyinizə gəldi, birdən-birə dediniz. Birdən-birə deyirəm. Zakir müəllim, gör necə deyir, deyir ki, gör, mən biraz şairəm axı, duyğularım o bir tərəfə gedir. Niyanda vardı, hə, tərəfə adam. Amma deyir, biri var Qarabağ, Qarabağlı şəhərdən oxuya, biri var Qarabağlı Qarabağdan oxuya. Orada deyir, səsi Qarabağda daha Qarabağlı olacaqdır. Səsdə önəmlidir. Hava önəmlidir. Anadan olduğu yer. Misal üçün, mənə deyirdilər ki, Türkiyədə olanda, onlar acılı yer axı. Yəni, acı biberi gözümün qabağında, yəni onun bir balaca var, Yaponski biber deyilər. Yəni, sən onun əlin dəysə ona hələ, əlin yanır. Gözümün qabağında 34 dənəsin yedi, 34 dənəsin yedi. Qayıt ki, sən şarkıçısın, ya sən açısın, belə yed dedim. Mən də istədim, basıb yiyəm onunla. Necə həvəslə yedirsən? Yox, yox, yanımdakı dedi ki, olmaz dedi. İstiyordu. Olmaz dedi, sizi yandırar. Boğazı, səs tellərinizdə də şey eləyəm. Dünün bə, niyə bu yiyir? Amma yaxşı eləyir, ha, mən sizə deyim. Ayca. Mən bu axır vaxtlarda istiyordu biber yiyirəm, məclislərdə olanda. Nə qədər yorğunda olsun. Biber niyə ki, denən istiyordu xəngəl yiyirəm. Biber niyə? Bura bax. Xəngəldən söz düşmüş, Elə onu mənə dedilər. Kömək eləyir, doğrudan kömək eləyir. Dedi ki, dedim bə, səsi, dedi, qardaş, onda İbrahim, olsa İbrahim tatlı səsindir, səsi batardı. Siz bilirsən, sən necə acılı yiyirəm. İlk dəfə də bilirəm. Niyan bəy, bizə nə hazırlayırsınız? Mən yenə deyirəm ki, ekspront olduğu üçün, mən verilişdə heç vaxtı nə isə məşq eləmirəm uşaqlarla. Ya qabancadan qonaqlarım gələcək, hazırlaşım, aş pişirim, neyim yox. Evimdə də eləyəm. Qəndim varsa, qəndi qoyacağım. Bədahətən. Bəli, yəni mən qənd yiyirəmsə, sən də qənd yiyir. Yəni sənə görə gedib konfet ala bilmərəm. Mən qənd yiyirəm də, yəni o da, amma qənd pişirmiş qənd də, yəni mən də bilirəm hansı qəndi qoymaq lazım. İndi isə... İndi... Burada nələr var? Badımcan, biber... Badımcan sırdağı eləyirəm. Sırdaq. Bunu nə bax böləcəksiniz, bir az axı yaxın. Sırdaqdan sonra. Cüqatəyə xanım, Allah qızınızı xoşbəxt eləsin. Çox sağ olun, minnətdarım. Təşəkkür edirəm. Bir ömür boyu xoşbəxt olsun. Doğrudan. Allah sizə də xoşbəxtlik nəsib eləsin, minnətdarım. Çox sağ olun. Təşəkkür edirəm sizə. Bütün balalar xoşbəxt olsun. Ailə qurduqdan sonra, əvvəl ifalar edirdi, biz görürdük ara sıra.
ekranlarda da görsənirdi. Ama indi artık yoktur. Edəcək inşallah. Hə. Ana olub yaxınlarda. Ay can, nə gözəl. Ay can. Nə olmuşam bir daha. Hə, çox sağ olun, minnətdaram. İndi hələ bəbişkasını yekətsin da, ona görə. Allah qorusun. Telli xanım karantində neyinirdim, əlbə çox maraqlıydı. Telli xanım neyinirdim, xəngəl bişirirdim, qəşək-qəşək. Ya qurutdu, ya belə gürcü xəngəli. Bəzi ifaçılar doğa pişirir satırdılar. Doğa? Bəziləri köhə, çörək pişirən. Mədinə xanım səhv etmirəmsə, ürəkdən salınıram, yəni burada bir şey yoxdur, öz zəhməti ilə bu. Rühəngiz xanım Allah verici olan. Ama söylədi, doğa pişirib satırdı. Çox çox gözəldir. Karantin dövründə kim nəyi bacarırsa. Kim nəyi bacarır, onu gəl belə danışaqda ömrüm. Bax, gəl məni də qat. Buyurun. Sonra deyərlər ki, onları ilişirlər. Yox, yox, qətli. Yox, əslində bir var kiməsə möhtac olasan. Gözləyəsən ki, kimsə... Kiminsə əlində gözün ola, bir də var özün özünə. Bunu bacarırsan. Bəli, bəli. Sakin qardaş, mən böyük bir məsuliyyət götürmüşəm üstümə, sizə deyim. Özünüz də bilirsiniz, yəni restoran işi elə belə deyil. Bəli, bəli. Restoran işində o qədər zəhmət var, o qədər yeməyə indi sənin üçün çığırtma bişiribsə, 2 saatdan sonra həmin çığırtmanı bişirməyə bilər. Həmin povar. Yəni, hər şey onun nasrıyla çəkəbilir. Ən əsas məsələ bilirsiniz nədədir? Niyam salami Azərbaycan toylarında bir çox dəyişikliklər etdi. Ayca, mən sizə bir müjdə verim. Azərbaycan toylarının niyam salami dəyişdi. Necə dəyişdi? Yeməkdən tutmuş qulluğa qədər. İfrat dərəcəsinə hər şeylər var idi ki, ifrat dərəcəsində var idi. Onlar olmayacaq. İfrat olunmuş şeylər. Yəni, məzədən tutmuş nəyə qədər? Süfrədə hər şey individual gələcək, yeyiləsi, mentalitetə uyğun. Bir dənə orada göbələk şəhətə bariyan, morikan, varis, mələm, mələm, belə şeylər olmayacaq. Ay, çox sağ olun. Çünki öyle şeylər olmayacaq. Dədə babamız görməyib belə şey. Qardaş, gedir evə, 5 şöpə cimində, abalova toyurursan, durursan, hər həvəsinə gəlin açıq danışaq. Filan yerdə eləyək ki, qoy filan kəslər gələcək, birdən deyər, ay, ben efir adamıyam. Nə gözəl. Azərbaycanlısansa, Azərbaycanlıva hörmət elə, özüvə hörmət elə. Toy saatını biraz başqa gözləyir, saat 5-dən başlayır bizdə. İlk toyu gözləyirəm ki, reklamla eləmiyim də, yalandan reklam çəkim ki, bunu verirəm, bunu yox. Çox milli bəyin anasına, xüsusi bəyin anasına xüsusi yer verilib orada. Tamam, başqa bir tərzlə. Harda olacaq gəlir, ağır, bəş-bəsinə. Bayniyam salam. Onun gəlişi, o, bəy, gəlin tərəfin, bəy tərəfin, olanın gəlişi xüsusi olaraq milli üzərində qurulub. Başqa, bir dənə ekskluziv bunu demişəm, onsuz Instagramda da bu da bəli, paylaşıb. Bəli. Bir dənə ekskluziv bunu demişəm ki, ilk aş gələcək. Aş gəlir, şah gəlir. Mənim nə gəlir, gətirli oynuyor, gətirdi aşı, şah pulovu gətirdi, qoydu, marojinanı töklər onun üstünə. Elə şey olmur axı. Şah bizim evə alış sonrasında üzr istəyirəm. Qonaq gələndə, Zakir müəllim bizə qonaq gələndə, Zakir müəllim gəlibsə, onun üçün döşəmə pulov bişirirlər. Pulov da birinci gedir. Mən harada görülüb ki, yeməklərimizin şahıd da pulov. Amma elə yox, elə aşı yox, şah pulov yox. Şah pulov nədir? Bu da bir niyam salamı açıqlamasıdır. Ay can, toyda, asobuq belə bulutlarda ləvənci cücəsi üstündə ləvənci memnələri, memnələri nələr bəzələcək, bəzələcək, birinci gəlir. Daha başqa şeyləri demirəm. İşdəsiniz və ya evdən kənarda, ofisdəsiniz, sevdiklərinizi sevindirmək istəyirsinizsə, bunun üçün heç bir gül mağazasına getməyə gərək yoxdur. Sadəcə olaraq, bax, aşağıda gördüyünüz səhifəyə daxil olursunuz və həmin nömrəyə zəng vurursunuz. Eden Rose gül mağazası sizin üçün bütün bu rahatlıqları təmin edib, onlayn olaraq istədiyiniz buketi seçirsiniz və haradasınızsa, ora sizə bizim əməkdaşlar həmin buketləri yollayırlar. Qayğısız uşaq idim bir zaman, xoşbəxt idim, atam, anam sağ idi.
Sevinirdim bu dünyaya gelmeye. Onda dövran, onda zaman sağ idi. Ölməmişdi nə insanlıq, nə mürvət. Ürəklərdə, könüllərdə xoş niyyət. Onda küsüf getməmişdi ədalət. Hərə baxsan, hər yer, hər yan sağ idi. Elə gözəl idi etibar, vəfa. Cəfa çəkdirənlər çəkməzdi səfa. Xəstə həkimindən tapardı şəfa. Loğman insaflıydı, dərman sağ idi. Seçilərdi alçaq təpə, uca dağ. Zamansız düşməzdi ağaçdan yarpaq. Söyüdü almaya etməzdi calaq. Torpaq sağlam idi, bağban sağ idi. Dəllallar əlində deyildi bazar. Pula satılmırdı doğmalar, dostlar. Ağa qara söyləməzdi adamlar. Ağa qara söyləməzdi adamlar. Namus, qeyrət, qürur, vicdan sağ idi. Cığat etsən görən yoxdur, yox daha. Bəndəli edərdi insan Allaha. Hakim od deyildi məhbus əjdaha. Qərar möhürlüydü, fərman sağ idi. Bax onda dövran, onda zaman sağ idi. Xoş ol zaman ki yar mənə həmzəban idi. Bəzmim cəmal yar ilə. Bəzmim cəmal yar ilə rəşkin cinan idi. Sultan idim ki. Sultan idim ki her yana hökmüm rəvan idi. Dövlət qulam idi mənə bəxtim cavan idi. Cani həzinə həmdəmi aram can idi. Dəmlər o dəmlər idi. Zaman o zaman idi. Hay deli könül ne divane gelirsen. Deli könül ne divane gelirsen. Bey baha dilberden sana yar oluyum. Valla ceyran ölürüm. Haydi çıxmaz ilqar əhdi peymanım. Hər cayda namus qeyrət olmaz. Ölürəm atəlli balam, ölürəm atəlli balam. Hay sir vermən adana, sir vermən pisəm. Axır qəlbin yayıncıyə ya küsəm. Ot bitər kök üstə əslinə isəm. Yovşan bəsləməklə çəmən zar görə çıxatır.
Gözümü gözümden çəkə bilmirəm. Oxu ay kız oxu. Oxuyum. Bəli oxu. Şeiri demiş, eşitmişik, oxu. Deyirəm de sən axır mənə aşıq edəsən. Ne olar, çox gözəl. Deyirsən ya sənətkarı yanında oxuyum, aşıq yanında oxuyum. Oxu, oxu. Gözümü gözümle çəkə bilmirəm. Ekskluziv. Gözümü gözümle çəkə bilmirəm. Neyləyim gözlərin baxmalı gözüm. Baxmalı gözüm. Yaşa. Dalın sən oxu. Oxu, oxu, ben de oxuyacağım. Aha. Deli könül heç ahuzar eləmir. Bəh, bəh, bəh. Deli könül heç ahuzar eləmir. Hər iş qaydasında keçib gedəm. Keçib gedəm. Yaşa. Əcər şərbətini oh, içim gedər oh, içim gedər ey Allah. Alma bizim yerdən ar bizim yerdə. Hay alma bizim yerdən ar bizim yerdə. Könlüm nə istəsə hökmdar. Həyatda hər kəsin ömür payı var. Bəli. Bir gündə gələcək Bilal Dilizar bu fani dünyadan köçüb gedəcək. Bu fani dünyadan köçüb gedəcək. Maşallah. Demiştim bu bir
başka səhər olacaq. Bax, gördünüz. Doğrudan Allah sizi var eləsin. Çox sağ olasın. Təşəkkür edirəm nəyə görə? Bu səmimiyyəti yaratdıq. Getdin, gördün, yemək yeməyə nə demək? Mən birbaşa qazanla yeyirəm. Yağlı yemək, səhər, səhər. Rahat yeyin burada. Bismillah. Rahatı rahat. Niyəm, belə? Ay can, gəl, baba belə. Ay sağ ol. Hər gün dəvət eləyə bilərsiniz. Mən sizə təşəkkür edirəm bugün bizimlə olduğunuz üçün, bu səhər. Bugün bu yeməyi rahat yediniz. Səmimi olduğunuz üçün. Çox təşəkkür edirəm. Yəni sizə təşəkkür edirəm. Çıxatı xam sizə. Ayca, o sizdən gəlir. Onsuz da Telinin kompleksi yox idi, yəni rahat adam idi. Amma Zahir qardaşımı burada çox rahat gördüm, sevindim. Can. Gələn şənbə, gələn bazar yenidən görüşünüzə gələcək. Bir dənə də söz deyim ki, hər kəs ki, bu verilişi qaçırdı ya, elə bil ki, banka 100 min pul qoydu, amma çekini götürmə. Çəkə bilmə, çıxa bilmə. Halal olsun sizə. Və sonda niyam salam, gəl gözəl günlə. Xeyirli olsun. Gününüz uğurlu olsun, əziz tamaşaçılar. Yaşamam, yaşayamam. Elin ellerimde, gözün gözlerimde. Bil ki yüreğimde sıcacık, sıcacık bir sevgi var. Sende için çal bizim bu şarkı. Ben sende yaşadım, seninle taptım böyle bir aşkı. Al hatıram olsun, armağan olsun sana bu şarkım. Çal benim için çal, aşk için çal bizim bu şarkı. Bitti diyeceksin.
canımı, canımı alır da git. Sensin tek umudum, sensin mutluluğum. Seni canımdan çok seviyor, seviyor, seviyorum. Sende hatıralar var, sende mutluluklar var. Sana sitem ettiysem, sitem sevgiden doğar. Ben sende yaşadım, seninle tattım. Sponsor by Niyam Salami Restoranı.